Renfe İspanya Dövlət Dəmir Yolları Şirkəti AVV Avant yüksək sürətli qatarların biletləri üzərində atmosferə atılan zərərli tullantıların səviyyəsi barədə məlumat yerləşdirəcək. Şirkətin məlumatına əsasən bu sərnişinlərin qatarları bu parametrə görə digər nəqliyyat növləri olan təyyarə və ya avtomobillə müqayisə edə bilməsindən ötürü həyata keçirilir. Renfe-də qeyd ediblər ki, digər ənənəvi nəqliyyat növləri ilə müqayisədə müasir qatarlar ekoloji cəhətdən ən təmiz sayılır.